Selamünaleyküm. Hörmətli izləyicilərim, rəhmən və rəhim olan Allahın adıyla bugünkü videomuzu başlayıram. Amma onu deyim ki, çox mütəəssir olmuşam. İzləyicilərimizdən birisi 4 noyabrda yerləşdirdiyim videoma şərh yazarkən çox ədəbsiz, tərbiyəsiz, əxlaqsız, namuslu bir insana yaraşmayan tərzdə fikir bildirib. Mən belə adamlara əlbəttə cavab vermirəm, amma bu efir vasitəsilə hər kəsə, əgər mənim videolarıma baxan hər kəsə bildirmək istəyirəm ki, bir ana övladına halal süd əmdiribsə və bir ata övladına alnının təri ilə, əlinin qabarı ilə qazandığını yediribsə, elə övladlar heç vaxt ədəbsiz, tərbiyəsiz, vicdansız, əxlaqsız olmurlar. İndi bu qardaşımızdır, bacımızdır, bilmirəm kimdirsə bu əxlaqsız sözlər yazıb. Yəqin ki, o da mənim videoma baxacaq. Və mən onu dəvət edirəm ki, tövbə eləsin, bir otursun, fikirləşsin və bilsin ki, Allah Teala belə şeyləri bağışlamır və gecə-tezə sən bunun əzabını çəkəcəksən. Bunu da havadan demirəm, bala, oğul. Quran-ı Kərimdə ayət var, Allah-u Teala Cəllə Cəlaluhu bildirir ki, deyir, ey insanoğlu, istəyirsən yaxşılıq elə, istəyirsən pislik. O sənə qayıdacaqdır həm bu dünyada, həm axirətdə. Sənin elədiyin hərəkət doğru hərəkət deyil. Doğru hərəkət deyil. Bir də fikirləş, belə şeylər eləmə. Məndən bu qədər. Mən vəzifəmi, borcumu yerinə yetirdim. İndi qalıb Allahın mərhəmətinə və o adamın vicdanına. İndi keçək əsas məsələmizə. Hörmətli izləyicilər, mən elmin, biliyin nə qədər əhəmiyyətli bir şey olduğunu sizlə bölüşmək istəyirəm. Əgər Oğuz namə kitabını oxuyan varsa, yəni Oğuzun tarixindən xəbər olan varsa bilir ki, Oğuz xan Göy Tengrinin, yəni Göy Tanrının əmri ilə dünyada asiləşmiş xalqları ağıllandırmaq üçün, cəzalandırmaq üçün dünya səfərinə çıxanda o əmr eləyir ki, yaşlı insanları götürməsinlər. Ordu yaşlı insanlar, yəni kimin yaşlı atası, anası varsa, yaşlı hər kim varsa, onlar götürülməsin, qalan insanlar götürülsünlər, çıxsınlar səfərə. Və Oğuzun bir döyüşçüsü, bir sərkərdəsi var idi. Olduqca cəsur, sədaqətli bir insan idi, amma onun atası var idi. Yaşlaşmış atası, heç kəsi də yoxdur. Yəni atasını tapşırıb gedəcək heç kimi yox idi. Həm də ki, kimə tapşırsın? El-obanın çoxsu atlanıb da səfərə çıxırlar. Ailələrlə bir yerdə, döyüşçülər filanlar. Bu götürür, bir sandıq düzəltdirir, sandığın içinə pambıqdan filandan döşətdirir və bir neçə deşik də açır və özünün əmlakı, yəni səfərə çıxır da bu adam, əmlakını da götürürlər özlərinə və bir dəvənin belinə bu sandığı qoyur. Qoyur, çıxırlar səfərə. Neysə gəlib Türkistan çöllərindəki səhralara çatanda bunların suları qutarır, ərzaqları azalır. Əsas da su. Günəş yandırır, isti. Bilmirlər neynəsinlər. Vəziyyət gərginləşir. Oğuz xan bilmir neynəsin. Məşvərət eləyir. Göndərirlər, kan deyirlər o vaxt su tapanlara, səhv eləmirəmsə.
Göndərirlər səhranın o küncünə, bu küncünə, heç yerdə heç kəs heç nə tapmır. Vəziyyət pisləşir. Axşamüstü oğlu atasına məruzə eləyir ki, ata belə bir şeylə qarşılaşmışıq, nə edək? Deyir oğul, bu çox sadə bir şeydir. Götürün öküzləri, indi neçə dənə öküz, yəni cüt-cüt bağlayın onları boyunduruğa. Sonra onları yaxşıca qovun səhrada. Qovun 1-2-3 saat qovandan sonra onları bırakın. Harda su varsa öküz gedib oranı boynuzu ilə eşəcək. Və siz su ehtiyacınızı onunla təmin edəsiniz. Həqiqətən də elə də olur. Bağlayırlar, bırakırlar, öküzləri qovurlar, sonra bırakırlar. Öküzlər harda su varsa gedib oranı boynuzları ilə başlayırlar eşməyə. Bunlar sənətkarlar işə düşür və su tapırlar, ordunun su ehtiyacını ödəyirlər. Sonra başqa bir hadisə olur. Səhv eləmirəmsə, Volqa çayını keçəndə yenə də bunlar qarşılaşırlar problemlərlə. Yenə də həmən döyüşçü atasına məruz edir. Atası müəyyən bilgiləri verir və bunlar çayı rahatlıqla keçirlər. Və bir neçə dəfə belə çətinliklərlə üzləşən ordunu bu oğlanın atası xilas edir. Oğuz bundan şübhələnir. Çağırır yanına, deyir ki, bu sənin ağlığın məhsulu deyil də, neçə dəfə xilas elədim. Nədir bu? Düzünü deyil, yoxsa başını kəsəcəm. Deyir ki, söz ver ki, düzünü biləndən sonra sən məni bağışlayacaqsan. Deyir, denən görüm. Deyir, mənim atam sənin atanla vaxtı ilə bir yerdə çox qılınc çalıb düşmənə qarşı. Onu qoyacaq bir adamım yox idi. Mən onu götürmüşəm özümüzdən səfərə. Sənin əmrini pozmuşam. Bir dəvənin üstündə sandığın içinə qoymuşam və çətinliyimiz olanda ondan məsləhət alıram. Məsləhət verir. Oğuz xan deyir, getir atanın yanıma. Aman verdim, yəni qorxma. Atasını getirir. Atası xatırladır buna ki, mən sənin atanla bir yerdə düşmənə qarşı çox çalışmışam, çox vuruşmuşam, nə bilim. Oğuz onu bağışlayır və o gündən bu günə bütün Türk sərkərdələri, Türk xaqanları həmişə yanlarında bir tərəfində təcrübəli, həyat təcrübəsi, döyüş təcrübəsi olan bilimli, elmli insanları saxlayıblar. Hətta Teymurləngin, Əmir Teymurun özü belə həmişə bir tərəfində onun ülamalar olub, alimlər, bir tərəfində də yaşlı, veteran döyüşçülər. Onlarla həmişə məsləhətləşib. İkinci bir elmlə bağlı, biliklə bağlı bir şey də sizə danışım. Hülakü xan Bağdadı üzük qaşı kimi mühasirəyə alır. Deyir ki, biz gedin Bağdadın böyüyünü çağırın, gəlin. Gəlsin yanıma. Gedirlər, deyirlər Bağdadın o vaxt ki, əmrinə ki, Hülakü xan böyü istəyir. Hamı qorxur, dala durur ki, bu başımızı kəsəcək. Heç kəsdə yaxın durmur. Bir dənə cavan oğlan, təqribən 19, 20, 21 yaşlarında oğlan, indi hər halda tarixdə belə yazırlar. Mən o vaxt onların yanında olmamışam. Deyir ki, mən gedərəm. Deyir, bir dənə xoruz, bərk banlayan xoruz verin. Ən uzun saqqalı olan keçini getirin. Bir də ən böyük dəvə, yəni ondan böyük dəvə Bağdadda olmasın. Getirirlər, verirlər, bu da götürür o şeyləri, gedir. Hülakü xana deyirlər ki, biz Bağdaddan elçi gəlib, qəbuluna düşmək istəyir. Soruşur, deyir, kimdir, necə adamdır? Yaşlıdır filan. Deyir, yox, bir cavan sütül oğlandır. Gəlibdir. Deyir, bu ucu pisinə gəlir. Hirslənir ki, gör mənə qarşı nə qədər hörmətsiz deyirlər bunlar. Yerli yeksən deyəcəm, Bağdadın altın üstünü çevirəcəm, baş qoymayacağım. Hamısını kəsəcəm, doğrayacağım. Gör mənə yanıma uşaq göndəriblər. Uşaq heç nə gəlir, salam aleyküm, aleyküm salam.
Deyir ki, bu nədir, səndən başqa adam tapılmadı, hanı böyüyünüz falan. Deyir ki, böyük istəyirsənsə, o da çöldə dəvə gətirmişəm, Bağdadda ondan böyüyü yoxdur. Hülakü xan biraz əsəbləşir. Deyir, nə danışsan, bir söz söyləyəm falan yoxmu? Deyir, valla bir dənə xoruzda gətirmişəm. O banlayanda Bağdadın yarısı eşidir, səhər yuxudan oyanırlar iş güclərinə. Deyir, əşi mən bir ağsaqqal deyirəm, sən nə danışırsan? Deyir, valla Bağdadda en uzun sakalı olan keçini getirmişəm. İstədiklərim budursa budur. Hülakü xan görür ki, yox, bu belə uşaq deyil. Neyse biraz diyalog edirlər. Bu adamın da, gəncin də adı olur, adı başqadır. Yəni tarixə düşən adı onun Nəsrəddin Tusidir. Tuz şəhərindən gələn Nəsrəddin Tusi. Neyse Hülakü xana deyir ki, sən deyir elə qılıncının gücünə, qolunun qüvvətinə, qılıncının itiliyinə qurşanıbsan, həyatda işini görmürsən, elə kəsirsən, doğruyursan, batırırsan. Belə ədalətsizlik, belə zulüm olmaz filan beşməkan. Dövlət elmlə idarə olunar, nə bilim, nə olar. Bu deyir ki, nə elmlə sayıqlayırsan, nə filan. Deyir ki, yaxşı, mən sizə başa salım, bilik nə olan şeydir. Bilirsiniz, biraz mən primitiv danışıram, kəndçi sayaq danışıram da. Yəni, dinləyənlər rahatlıqla anlaya bilsinlər, eşitsinlər. Deyir ki, sən bir 3000, 5000 yaxşı seçmə döyüşçün sənin varmı? Deyir, nə qədər istəsən. Deyir, bir 3000, 5000 döyüşçü dinən silahlansınlar, atlarında minsinlər, filan dağın ətəyində gəlsinlər, dursunlar orada. Deyir, sonra mən sizə göstərəcəm, siz də mənimlə gəlin. Əlatdan Nəsrəddin bildirir özünü oxuyan uşaqlara ki, bir 5-6 dənə qazan çıxarın dağın başına. O vaxtı ordu qazanları olur, bir 500 nəfərlik zat, belə çox sayda adama yemək pişirən böyük qazanlar olur. Deyir, o qazanların yarısını daşla doldurun və ağzını da möhkəm bağlayın. Mən sizə işarə verəndə dağın başından dığırladın. Gəlirlər dağın yanına, heç nə. Üstdən aşağı işarə verir, üstdən aşağı dığırladırlar. Qazanlar daram durun, həmən o qoşun, o otda yanmaz, suda batmaz qoşun başlayır bir-birini tapdalamağa. Haray həşirdən, zatdan o qədər həyəcanlanırlar, bilmirlər, neyirlər, tapdalarlar. Hülakü xan həqiqətən məyus olur ki, bu nədir belə? Deyir, xan sağ olsun, onu bir mən bilirdim, bir də sən bilirdin ki, oradan qazan dığırlayacaq. Onlar bilmirdi ki, yox, ona görə görürsən, başlarına iş gəldi. Ondan sonra Hülakü xan fərman verir və o vaxtın, belə deyək də, müasir dillə deyəndə, o vaxtın universitetini təsis edirlər və orada alimlər, dünyanın müxtəlif yerlərindən gələn alimlər elmlə məşğul olurlar. Astronomiya ilə, astrologiya ilə, fizika ilə, kimya ilə, mühəndislik ilə və axır və s. İndi demək istədiyim nədir? Elm elə bir şeydir ki, elm elə bir ki, qaranlıqda işıq saçan bir lampa kimidir. Lampa nə qədər zəif olarsa, o elə ancaq 1-2 metr o yan yörəsində dirək və dirəyin ətrafını işıqlandırır. Amma çox güclü bir lampa olarsa, görün, haraları işıqlandırır. O projektor deyirlər. Çox güclü işıqlar görürsünüz, haraları vurur filan. İnsanın biliyi də belədir. Bilik belə bir şeydir. Ona görə hər hansı bir dövlət, fərq yoxdur, Azərbaycan dövləti, Amerikan dövləti, nə bilim, Kəndistan dövləti, fərq eləmir. Hansı dövlət olur olsun, əgər elmlə idarə olunursa, orada elmlə inkişaf saxlanırsa, elmi nailiyyətlər gözlənilirsə, o dövlət əlbəttə güclü olur, o dövlət qüdrətli olur, o dövlət varlı olur, o dövlətin cəmaatı əziyyət çəkmir. Heç nədən əziyyət çəkmir. Çünki elm nədir? Elm Allahın qüdrətindən bir nişanədir. Və elm olan yerdə ədalət olar. Elm olan yerdə haqq ədalət heç vaxt pozulmaz. Orada cinayətlər də olmaz. İndi
nə qədər bilmirəm, bizim elmlər akademiyamız var. Bu elmlər akademiyasında məşğul olan insanların hansı nailiyyətləri var görəsən? Nə mətbuatdan görmürük, nə xarici mətbuatdan görmürük. Kanallar var da, televiziya kanalları var. Xaricdən də verirlər. Bir dənə bu vaxta qədər görmüsünüzmü ki, orada desinlər ki, Azərbaycanlı filan alim filan filan filan. Heç nə. Rusiyanın hərbi sənayesinin demək olar ki, ən aparıcı beyinləri hamısı Azərbaycanlılardır. Heç bir yerdə bir kəlmə deyilmir. Putin elə yapışıbdır bazardan, elə bil ki, Azərbaycanlılar elə ancaq bazardan mı ibarətdir? O cümlədən Avropa ölkələri. Avropada nə qədər Azərbaycanlı var? O Avropanın hətta elə ki, Avropa ölkələri var, Azərbaycanlı məsləhətçilər saxlayırlar yan yörələrində. İndi nə gəlib bizə? Şükür Allaha, beyinlərimiz var. Çox əfsuslar olsun ki, heç qardaş Türkiyədə də Azərbaycan alimlərindən istifadə eləmirlər. Ya onlar bizim alimlərin həqiqətən alimsizliyini bilirlər ki, alim deyirlər, ona görə də ehtiyac duymurlar. Ya da ki, Türkiyə tərəfindəki o idarə edənlərin içində o qədər ola bilsin ki, qəlbi qara, paxıl insanlar olsun ki, bizim alimləri orada tanıtmasınlar, işıqlandırmasınlar. Ona görə də bilmir. İndi bir dünya çapında hamımız bilir, bir Rafiq Əliyev var. Allah ona can sağlığı versin. Başqa heç nə bilinmir, yoxdur. Və onda belə sual ortaya çıxır ki, bu elmlər akademiyasındakı elmlər namizədləri, alimlər, professorlar filanlar, bu nə haqla dövlətdən maaş almaq ayrı şeydir. Bir də güya elmi icadlarına görə qonorar alırlar, mükafatlar alırlar, nə edirlər. Niyə? Qardaş, alim var idi, Yusuf Məmməd Əliyev. Allah rəhmət eləsin, qani-qani. Müharibənin ən şıdırğı vaxtında qara çörəyi 100 qram gündə 100 qram qara çörək yeyən alim Yusuf Məmməd Əliyev. Gördünüzmü nə icad elədi? Heç nəyə baxmadı. İndiki alimlər ola bilsin, deyirlər ki, nə qazanacağım, mən onu tutaq ki, çıxartdım ortaya, nə qazanacağım? Ay bala, nə qazanacaqsan, qazanmayacaqsan, bir şey bil. Ayət-ül Kürsünün içində bir ayət var, bir cümlə var. Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Mən imin o cümləni deyirəm ha. Və la yuhtuna bi şeyin min ilmihi illa biməşa'a. Allah Teala deyir ki, mən öz elmimdən istədiyim quluma istədiyim qədər verirəm. Ondan artıq heç kəs heç nə öyrənə bilməz. Heç kəs də döşünə döyməsin ki, mən filan filan filan. Xeyr, onu Allah sənə verib, bala. Ay ağsaqqal, ay qara saqqal, ay nə bilim hansı saqqal. Alim deyib ortaya çıxıbsansa, alimliyini göstər, sübut elə. Sübut elə. Bizim hal-hazırdakı durumumuz elədir ki, əxlaq, mənəviyyat hamısı degradasiya olur, tənəzzülə gedir. Uşaqlarımız, ay kişinin oğlu, mən belə bir növü buradan valideynlərə də səslənirəm. Avtobusa minirsən, avtobusun orta qapısından girəndə sağ tərəfdə qocalar üçün, yaşlılar üçün oturan yer var. Orada əsa ilə bir adamın şəkli var, əsa ilə. Minirsən avtobusa, cavan-cavan qızlar, cavan-cavan qədələr, mən gədə deyirəm elə adamlara. Qızlar, indi bilmirəm nə dərəcədə. Oturublar orada durmaq bilmirlər. Görürsən ki, orada işarə də var ki, yaşlı adamdan ötürüdür. Mərifətləri də çatmır ki, desinlər ki, dayı, əmi, ağsaqqal, gəl otur. Yox, oturacaqlar orada. Öyrədin də uşaqlarınıza. Yanından keçir adam, səhər düşürsən həyətə, nə bilim, zibil atmağa, ora, burada cavan-cavan uşaqlar sağdan sağa, sağdan sola keçir. Salam əleykum, sabahın xeyir demir. Siz nə hazırlayırsınız? Bu övladları nə üçün hazırlayırsınız? Bu millətin gələcəyini siz o qədər mi qaranlıq görürsünüz ki, belə tupoy-tupoy uşaqlar hazırlayırsınız? Elmi biliyi olan Kərim Kərimov 35 il Rusların raketlərini göyə uçurdu. Onun biliyi, savadı olmasaydı onu eləyə bilərdi mi? Bilməzdi. Fərman Salmanov o boyda nə demədilər ona? Başına nə oyun açmadılar? Sonra ona qazlı çıxartdı, alın bu sizə neft, bu da sizə nə bilim qaz. Ali Qəşur bəyli var.
Daha demirəm nə işin sahibidir, bilənlər bilir. Ha balam, bizim Azərbaycanda niyə olmasın elə? Elə bir dənə arxayın olub durmuşuq ki, Allahdan buyruq, ağzıma quyruq. Ha yerdən neft çıxacaq, qaz çıxacaq, elə onun hesabına dolanacaq, yaşayacaq. Belə şey olarmı? Mənə elə gəlir ki, hökumətimiz bu məsələyə çox ciddi yanaşmalıdır. Övladlarımızın da bilikli olması üçün həqiqətən çalışmaq lazımdır. Təhsil Nazirliyinin, Elm Nazirliyinin işi sıfır. Sıfır. Götürək belə 2000-ci ildən bu yana nə elmi icat var? Azərbaycan elmi nə ortaya qoyub dünya elminə hansı töhfəni verib? Heç nə, sıfır. Məktəblərdə təhsil düşübdə aşağı, məktəblərdə narkomaniya, məktəblərdə əxlaqsızlıq, nə bilim, dünənin uşaqları bugün evlənirlər, bir-birinin qarnına bıçaq soxurlar, güllə ilə vurub öldürürlər. Bugün də bir xəbəri oxudum, Şamaxıda 2 ayın gəlinini vurubdu, güllə ilə vurub öldürübdü. Ay vicdansız, ay alçaq, ay zatsız, ay soysuz, ay Allah'a asi olan insan. Adam elə şey eləyərmi ha? İndi bu vaxtında ana ata tərbiyəsi alsaydı, bu vaxtında düzgün o bizim klassiklərimizin əsərlərini oxumuş olsaydı, xəbər olsaydı, insanlıqdan, insanpərvərlikdən anlayış olsaydı, Qur'an-ı Kərimdə Allahın nə qadağan etdiyini bilsəydi, bu adam yəqin ki elə şeylər eləməzdi. Şimdi baxın görün nə qədər bizim cəmiyyətimiz, insanlarımız geri gedir. İnsanlarımız nə qədər ümumiyyətlə oxumurlar da, heç nə oxumurlar, heç nə öyrənmirlər. Bir deyir qarnımı doydurum, filan kəsdən çox pul qazanım, onu aldadım, bunun pulunu mənimsiyim, onun var dövlətini mənimsiyim, onun kafesini əlindən alım, bunun maşınını yandırım. Belə olar mı qardaş? Biz hardan ara gəlmişik? Ayıb deyilmi? Necə Allahdan qorxmursunuz siz? Hər rayonun, hər yerin dini öndərləri var. İndi imamdır, şeyxdir, mən bilmirəm. Necə, varsız da. Heç olmasa bu yas məclislərində cəmaata elmdən, ədəbdən, əxlaqdan, vicdandan, Allahdan, Allahın cəzasından danışın, xəbər verin ki, belə şeylər eləməsinlər. Vallah günahdır. Vallah billah günahdır. Allah Teala bunun mütləq sorğusunu eləyəcək. Kimdən eləyəcək Allah özü bilir. Amma bilin ki, vaxtında daşı ətənizdən töyməsəz, vaxtında doğrudan da düzgün elm öyrənməsəz, elmlə məşğul olanlar öyrəndiyiniz elmin töhfəsini, nailiyyətlərini bu xalq üçün, cəmiyyətimiz üçün, dövlətimiz üçün ortaya qoymasaz, peşəkarlar, sənətkarlar doğru, düzgün çalışmasaz, vallah billah geci tezi Allahın cəzası göydən yerə inəcək. Yolu düz getməyənlər hazır olun. Bəzi adamlar deyirlər ki, əşi yolu əyri gedən Rusiya var, gecə gündüz öldürür, bomba tökür. Amerika belə eləyir, o birisi bəli eləyir və onun da ayəti var da, Quran-ı Kərimdə Allah Teala xəbərdarlıq edir ki, onlar bu dünyanı istəyir, mən ona görə onlara bu dünyanı vermişəm, geçsinlər, nə qələt edirlər, eləsinlər. Amma ahirətdə onlara rəhim olunmayacaq. Heç sorğu sualsız onları heç bir şey soruşmadan göndərəcəklər cəhənnəmə. Mən demirəm, kitabda bildirəni deyirəm, mən kiməm ki? Mən bir dəfə sizə dedim, mən alim deyiləm, mən din xadimi deyiləm, mən tarixçi deyiləm, mən professor deyiləm, nə bilim, deyiləm. Mən sadəcə bir adamam, az çox nəysə bir şey bilirəm, mən də bir şey bilirəmmiş kimi özümü ortaya soxub da çıxıram, deyirəm ki, ay cəmaat, belə şey eləməyin, filan şeyi eləməyin, əskiklik də eləməyin, əxlaqınızı, mənəviyyatınızı gözləyin, qonşunun haqqını gözləyin, qohumun haqqını gözləyin, haqq yeməyin. Hak yemeyin. Vallahi billahi tallahi Allah bunun kısasını alacak. Benden bu kadar. Bugünlük bəsdir. Geceniz xeyirlərlə xeyrə qalsın. Allah Teala həmişə Allah deyən qullarının yanında olsun. Allah Teala
bizi zalimlerin zulmünden, fitnekarların fitnesinden, ağla sığmaz gelen belalardan korusun. Geceniz xeyrə qalsın və rəhmətullahi və bərəkatuhu.